Salam hörmətli izləyicilərim, bugün mən heyva pavidlası hazırlayacağım. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçək hazırlamasına. Bunun üçün heyvaları təmiz yumuşam, qabıqlarını soyuram və sütkəcdən keçirəcəm. Ət maşından da keçirmək olar, fərq etməz. Baxın, belə bir keçirirəm. Haradasa kilo yarım heyvaydı təmizləyəndən sonra. Kilo tökmək olur heyva əgər turşdursa, şirindirsə kiloya 800 qram şəkər tozu bəsdir. Burada məndə kilo yarım heyva təmizlənmiş oldu. Mən ona 2 stəkan su əlavə elədim. Sərt meyvədir deyə yumuşaq bişsin. Qaynayır, qəşəng. Bişdikcə rəngi biraz qızıl rəngi olur. Çox gözəl bir rəngi olur. Bulqlarda, piroqlarda qəşəng istifadə eləmək olur. Xəmirdən axmır bulqlarda, həm rəngi, həm də özünün qəşəng təravəti var dadı heyvanın. Çox gözəl bir şirniyyatlarda istifadə eləmək olur. Bir az elə qatılaşsın. Hansı heyva olsa ola, mürəbbədə məsəl üçün qərizlikdir, dağılanı olur, mürəbbəyə yaramır. Amma pavidlada hansı olsa, fərq etməz, gedir, soyub tam pavidla. Baxın, necə gözəl bir qatı pavidla çıxıbdır. Rəngi də çox gözəl olur. Çox gözəl bir pavidla oldu. Siz də hazırlayın. Nuş olsun. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın.